2020-ci ilin noyabrın 10-da Azərbaycan, Rusiya və Ermənistan liderlərinin imzaladığı üçtərəfli müqavilənin şərtləri və bəyanatda əks olunan bəzi məsələlər 2 ay müddətində öz həllini tapdı. Bəyanatın ilk bəndinə əsasən tərəflər arasında atəşkəs təmin edildi. Noyabrın 20-sində Ağdam, 25-də Kəlbəcər, dekabrın 1-də isə Laçın qan tökülmədən geri qaytarıldı. Dağlıq Qarabağda təmas xətti və Laçın dəhlizi boyunca Rusiyanın sülhməramlıları yerləşdirilib. Münaqişə tərəflərinin razlaşmaları əməl etməsinə nəzarət məqsədi ilə sülhməramlı mərkəz yaradıldı. Ağdamda yerləşən Türkiyə-Rusiya birgə monitorinq mərkəzinin fəaliyyətə başlaması üçün işlər davam etdirilir. Həmçinin hərbi əsirlər, kirovlar və digər saxlanılan şəxslərin, həbələcə cəsədlərin mübadiləsi həyata keçirilir. Bu gün Moskvada keçirilən Azərbaycan, Rusiya və Ermənistan liderlərinin üçtərəfli görüşündə Noyabrın unda imzalanan müqavilələrin bəndlərində yer alan bir sıra məsələlərə aydınlıq gətiriləcəyi gözlənilir. Məsələn, bölgədəki bütün iqtisadi nəqliyyat əlaqələrinin bərpa ediləcəyi prioritet məsələlər sırasında Mehri dəhlizi üzərində görüləcək işlər, Laçın dəhlizi və üçil ərzində inşa ediləcək yeni infrastruktur layihələri müzakirə oluna bilər. Naxçıvan Muxtar Respublikası ilə Azərbaycanın qərb rayonlarını birləşdirən yeni nəqliyyat kommunikasiyasının inşası əsasında yaradılacaq layihənin müzakirəsi də ehtimal olunur. Bölgədə Rusiya Azərbaycan, Türkiyə və Ermənistanın qoşulacağı beş tərəfli yeni əməkdaşlıq platforması da müzakirə olunma bilər, lakin Ermənistan tərəfinin qərarını bu görüşdən sonra açıqlayacağı ehtimal olunur. Liderlərin görüşündə müzakirə olunacaq mövzulardan biri də Rusiya sülh məramlılarının fəaliyyətinin möəyyənləşdirilməsi ilə bağlı ola bilər. Çünki Ermənistanın kapitulyasiyadan sonra Xocavənddə və digər bölgələrdə törətdiyi təxribatlar Azərbaycan cəmiyyətində qıcıq yaradıb. Rusiya sülh məramlılarının bu istiqamətdə bölgədəki missiyasının müzakirəsi də böyük ehtimal yaradır. Qeyd edək ki, müqavilənin bəndlərində yer alan məsələlərə əsasən, Qarabağ'a köç prosesi başlayanda məcburi köçkünlər və qaçqınlar Dağlıq Qarabağın ərazisinə və ətraf rayonlara BMT-nin qaçqınlar üzrə Ali Komissarlığının ofisinin nəzarəti altında geri qayıdacaqlar. Yəni məsələyə BMT nəzarət edəcək. 5 illik müddətə olan bəyanatın bitməsinə 6 ay qalmış, tərəflər buna etiraz etməsələr bu razlaşma uzadılacaq.